Ümumiyyətlə, hansı xasiyyətlərini, xüsusiyyətlərini deyək ki, onlarını qeyd edə bilərsiniz? Maraqlı nə, hansı tərəf? Onların marağı odur ki, mənlə danışan ermənilər hamısı soruşur. Kamran, mən sənə ünvanı desəm, gedib mənim evimi baxa bilərsən. Bəlkə qapısı indiyə nə qədər bağlıdır. Mən açarı qoymuşam orada, bir dünə sən deyərəm orada. Açarsan, bəlkə arendiyə verirsən onu. Həyatsızlığa. O da deyir ki, mən bağlanmışam, gedmişəm də. Çox, kim bilir. Götür, arendiyə ver, 50-50 göndər mənə. Yarı-yarı. O da göndər pulu qazanaq da. Belə təkliflər o. Birisinin də evi var, deyirdi. Burada haradasa Axund bağın yanında ikinci mərtəbədə 4 otaqlı saray. O birisinin Targovuda. O bu birisinin 5 otaqlı villa. Əhmədlidə. Amma dedir, get, bax, necədir şəkilini göndər. Çox maraqlı. Bəlkə açarın göndərin, gələsən. Çoxsu düşünürdük ki, qayıdacaqlar, ona görə nə dəyişdilər evləri, nə də satdılar. Ona görə açarı kiməsə verdilər və gizlədilər. Beləsi var, çoxdur. İndiyə nə qədər biləm ki, Bakıda bəlkə bir 30-40 də ev var, onları heç kim açmayıb. Kim bilir də, erməni yaşayıb, erməni yoldaşıydı. Tutaq ki, əri rusuydu. Gediblər, evi bağlayıblar. Kommunal ödəmir, sovet evidir. Kooperativ ev, söz yoxdur. Qapı bağlıdır. Bəlkə hansısa bibi oğlu gəlir, yalandan açır, baxır vəziyyəti və kommunalı qorxudan ödəyir. Amma belə evlər var.